Məşhur Uruguaylı müğənni və aktrisa, Azərbaycanda Vəhşi Mələk serialı ilə tanınan Natalia Oreiro əvvəlcədən söz verdiyi kimi Moskvaya konsert vermək üçün üz tutub. Konsertdən əvvəl isə məşhur ifaçı fanatlarını başına toplayıb imza günü keçirdi. İllərdir sevimli aktrisanı görmək ümidi ilə çoxlu sayda fanatı imza gününün keçirildiyi məkana gəldi. Axşamısı isə səbirsizliklə gözlənilən konsert proqramı baş tutub. Konsertdə müğənni məşhur mahnılarını ifa edərək fanatlarını sevindirib. Konsertdən sonra isə Natalia Oreiro Anis Chim radiosunun DJ-i Anar İbrahimli ilə görüşüb. O, əvvəlcədən söz verdiyi kimi Anisə eksklüziv müsahibəsini də verib. Seguramente lo estrenemos ahora. Mən çoxlu Azərbaycanlı fanatlarımdan məktublar alıram və artıq bu qədər məktubdan sonra mən Azərbaycanı və onları görmək istəyirəm. Sizin kanalınızda yayımlanan seriallarımdan da xəbərdaram. Buna görə də oradakı fanatlarımı görmək üçün səbirsizlənirəm. Sonda isə aktrisa Azərbaycana gəlmək istəyini elə öz dilimizdə söylədi və ən sevilən mahnısını da bizim üçün ifa etdi. Mən Azərbaycan gələrəm. Inshallah. Cambio dolor por libertad. Cambio heridas por un sueño que me ayude a continuar. Y cambio dolor, felicidad. Müsahibədən sonra isə Natalia Oreiro Azərbaycanın rəsmi fan səhifəsinin rəhbəri və əməkdaşımız tərəfindən ona verilən hədiyələri qəbul edib. İfaçı ona verilən araqçını olduqca bəyənib və araqçınla şəkildə çəkdirib.